Artıq 21-ci əsrdə yaşamağımıza baxmayaraq, bədxasiyyəli törəmələrə görə hər il təxminən 9 milyona yaxın insan dünyasını dəyişir. Xəstəlik nə qədər erkən mərhələdə aşkar olunarsa, uyğun müalicə və əməliyyatlar sayəsində effektiv nəticə əldə etmək və xəstəlikdən qurtulmaq şansı bir o qədər də böyük olar. Lakin, bəzən gecikmiş hallarda və uyğunsuz müalicədən sonra bədxasiyyəli törəmələr yenidən yarana bilir. Elə buna görə də bədxasiyyəli törəmə diaqnozu qoyulan hər kəs sağlamlığını əmin əllərə etibar etmək üçün aylarla həkim axtarışına çıxmalı olur. Yaxın zamanlarda bunu yaşayan 60 yaşlı pasiyent Polad Qurbanov tam arxayınlıqla güvənə biləcəyi həkimi tapana qədər nələrdən keçdiyini izah etməkdə çətinlik çəkir. 2017-ci ildə mənim səhhətimdə asta-asta problemlərin yarandığını hiss eləməyə başladım. Mən həkimə müraciət elədim. Həkim bir neçə dəfə müraciət eləmişəm. Müayinələr ediblər, müalicələr təyin ediblər. Mən də həkimlərin məsləhəti ilə təyin elədikləri müalicələrə əməlləmişəm. Bu müalicələrin də bəzən yüngülləşmələr olurdu, nəticəsi olurdu. Amma bir müddət keçəndən sonra yenə görürdüm ki, təkrar vəziyyət çətinləşir. ...2019-cu ilin mart ayında şikayətlərinin artdığını görən Polad bəy yenidən həkim axtarışına çıxmağa başlayır. Yenə də çarəsizcə həkimə gəlir və ona kolonoskopiya olunmaq məsləhət edilir. Müayinə edilən pasiyent özündə düz bağırsaqda bədxasiyyəli şiş aşkarlandığını ağlına belə gətirmir. Doktorun təkidi ilə MRT-yə yollanır və az sonra həkimin dilindən eşitdiyi sözlər heç də ürək açan olmur. Həkim məsləhət elədi ki, Polad müəllim, bu sizdə onkoloji problemi aşkarlanım, amma siz yaşamalı insansınız, hələ sizdə yaşamaq şansı var, müalicənin vaxtında üstünə düşsünüz. Yəni, qarşısı alına bilər, hətta sizin tam sağalmaq şansınız var. Nə qədər ağır olsa da, bu sözlər reallıq idi. Elə həmin gün evdəki hər kəs Polad bəyin vəziyyətini öyrənir. Bütün ailə, dost, tanış, hər kəs həyəcanla həkim axtarışına başlayır. Çünki onların əzizi, evinin ağsaqqalı olan doğma bir insanın həyatından söhbət gedirdi. Hər kəs onu peşəkar, böyük təcrübəyə malik bir həkimə, güvənli əllərə etibar etmək istəyirdi. Bir yaxın qohum da həkimdir. O məsləhət elədi ki, mənim tanıdığım, bildiyim bir yaxşı həkim var burada Azərbaycanda, Respublika Diaqnostika Mərkəzində. İlqar İsmailov Gülhanə Hərbi Hospitalında təhsilini alıb, bu sahədə laparoskopik əməliyyatı edir, uğurlu əməliyyatları çox olur, çox yaxşı, peşəkar həkimdir, burada Respublika Diaqnostika Mərkəzində işləyir. Neysə, biz həmən vaxt itirmədən İlqar həkimlə telefon əlaqəsi saxladıq və bizi qəbul eləmək üçün vaxt təyin elədi. Düz bağırsaq törəmələrinin son illər müalicə və əldə olunan nəticələri çox dəyişib. Yəni, belə deyək, 30 il bundan qabaq bizim əldə elədiyimiz nəticələrlə bugünkü nəticələr arasında dəfələrlə fərq var. Həm xəstəliyin yenidən əmələ gəlmə riskləri, əməliyyatın ağırlıq dərəcəsi və xəstəliyin funksional qorunmasından bağlı. Bu pasiyentimiz də bizə bu xəstəliklə müraciət etdikdə bir çox suallar yarandı. Yəni, bu xəstələrə müalicəsi ilə bağlı qərarlar bir həkim tərəfindən verilmir, bir komanda tərəfindən verilir. Bunlar multidisiplinar yanaşma adlandırdığımız bir taktikadır. Bu komandada şua həkimi, kimyoterapist, cərrah, radioloq, gastroenteroloq bu qrup tərəfindən xəstə araşdırılır, bütün müayinələr gözdən keçirir və müalicə taktikası belirlənir. Və Polad müəllim bizim yanımıza gələndə bu suallara cavab vermək üçün biz məcburən bütün müayinələri hamısını təkrar gözdən keçirdik. Doktor İlqar İsmailov müayinə və məsləhətləşmələrdən sonra pasiyentin əməliyyatından öncə şua terapiyası almalı olduğuna qərar verir.
Daha sonra əməliyyatı icra edəcəyini bildirir. Bugünkü gün bütün dünyada düz bağırsaq xərçənginin cərrahisində ən progresiv, ən müasir əməliyyat yöntəmi TATMI adlandırdığımız transanal cərrahi yöntəmidir. Bu yöntəm özü yeni bir yöntəmdir. Bunun 10 il bir tarixi var. Bu TATMI əməliyyatının xəstəyə verə biləcəyi ən önəmli üstünlük xəstəlikli hissənin tam radikal çıxarma imkanıdır. Yəni xəstənin təkrar əmələ gəlmə riskini olduqca aşağı salır. Eyni zamanda düz bağırsaqda xəstəlikli hissənin yerləşimi nə qədər aşağı olmasından asılı olmayaraq anastomoz qoyma imkanı yaradır. Yəni ki, xəstədən gələcək həyatlarında normal tualet funksiyasını qorumağa imkan verir. Mən əməliyyatdan çıxanda artıq hiss elədim ki, təzə dünyaya gəlmişəm. Tamam, başqa bir insanam. İndi Allah'a şükür bir gün sizin qarşınızdayım mən. Özümü belə deyək də, 20-25 yaşlı bir gənc kimi hiss edirəm. Tam sağlam hiss edirəm. Respublika Diagnostika Mərkəzinin uzman cərrahı İlqar İsmayılov uzun illərdir ki, ölkəmizdə bu sahədə bir çox uğura imza atıb. O, Respublikamızda TATMI üsulunun icrasına başlamaq hədəfi ilə İspaniyanın Barcelona şəhərində dünyaca məşhur Profesor Antonio Lassinin mərkəzində keçirilən kursda iştirak edib və birbaşa əməliyyatın müəllifindən dərs alıb. Bugün nəinki ölkə üzrə, hətta bütün region ölkələri arasında TATMI əməliyyatını icra edən yeganə ölkə Azərbaycan, yeganə klinika isə Respublika Diagnostika Mərkəzidir. İlqar İsmayılovun həyata keçirdiyi əməliyyatlar Avropanın ən böyük virtual cərrahiyyə universiteti olan İRCAD-ın təhsil proqramında yer alıb və bugün cərrahiyyəni öyrənmək istəyənlər dünyanın hər bir nöqtəsindən bu əməliyyatların video görüntülərindən faydalanmaqdadır. Bir sözlə, əmin əllər heç də uzaqda deyil. Canımızın qədrini bilək və bu sağlamlığımızı əmin əllərə buraxaq. Nə yaxşı ki, vətənimizdə canımıza əmanət edə biləcəyimiz həkimlərimiz var.